Abşeron rayon polis idarəsinin Mehdiabad polis bölməsinin əməkdaşları daxil olmuş əməliyyat məlumatı əsasında Məhəmmədi kənd sakini Nəriman Rəhimovun yaşadığı evə baxış keçirib. Bu zaman oradan 6 kilograma yaxın narkotik vasitə olan heroin, 2,3 kilogramdan artıq psixotrop maddə, metamfetamin və 2,3 kilogram qurudulmuş marixuana aşkar edilib. Araşdırma zamanı müəyyən olunub ki, Nəriman Rəhimov həmin narkotik vasitəni yaşadığı ünvana paytaxt sakini olan tanışı Ceyhun Mürsəliyev ilə birlikdə gətirib. Mustafa'nın İran vətəndaşını mən də ayrı tanıyırdım, Nəriman da ayrı tanıyırdı. İkimiz əlaqə saxlayırdıq. Belə bir təklif elədi ki, belə bir şey var. Yəni, narkotik vasitəni arası açsalar, geyib götürüb, harası ata bilərsiniz. Pul müqabilində, 2000 manat müqabilində. Mən də razı olduq ikimizə. Ki, anəmizə 1000 manat pul qalacaq. Mənim qohumum var, Ceyhun. Oyna hələ bir yerdə idik. Getdik, Müşfiq qəsəbəsindən Pirmovskaya gedən yolun 22 kilometrliyində qoyulmuşdu bağlama. Götürdük oradan, getirdik, gəldik, qoyduq evə. Saxlanılan şəxslər bu qaranlıq işə başlayanda iz itirmək məqsədi ilə icarəyə avtomobillə götürüblər.